Cəlilabadın Zərbəli kəndinin də yolları keçilməzdir. Rayon mərkəzindən 30 kilometr aralıda yerləşən kəndin yolları uzun illər təmir olunmadığından yararsız vəziyyətə düşüb. Sakinlər deyirlər ki, payız qış aylarında kəndə gedib gəlmək müşkülə çevrilir. Bir qədər yağış yağanda yolda hərəkət etmək çətinləşir. İzləyik. Yollar çox bərbad gündədir. Kənd sakinləri deyir ki, Bakıdan rayona gəlmək 10-15 manata başa gəlirsə, rayon mərkəzindən kəndə gəlmək 30-35 manata başa gəlir. Kəndin 4,5 kilometr yolu demək olar ki, tamamilə dağılıb. Yağdı, biz rayona heç bir yerə çıxa bilmirik kənddən. Yollarımız bərbad gündədir. Balada maşın gedmir, traktorla biz hərəkət edirik. Xəstələrimiz evdə qalıb, uşaqlarımız məktəbə gedə bilmir. Yolların bərbad olması əkinçilik və maldarlıqla məşğul olan kənd sakinlərinin işini çətinləşdirir. Sakinlər min bir əziyyətlə yetişdirdikləri məhsulları bazara çıxara bilmirlər. Yolumuz yoxdur ki, bir heyvan apara. Keçən bazar, bazarda biz heyvanımızı çıxara bilmədik bazara. Rayona ərzaq almağa gedəndə gedə bilmir traktorla. Lapidin istifadə edir, hansı dövrdür? 21-ci əsrdir. Zərurət yaranarsa kəndə nə təcili yardım və nə də yanğın söndürən maşını gəlir. Demək olar ki, kənd yolunda tez-tez batıb qalan avtomobillərə rast gəlmək olur. Belə olan halda köməyə traktor axtarmalı olursan. Sakinlər deyir ki, vəziyyət belə davam edərsə, kəndi tərk etmək məcburiyyətində qalacaqlar. Kənddən demək olar ki, neçə nəfər köçüb gedir. Bizim kəndin problemi yol məsələsidir. Mövcud problemlə kənd bələdiyyəsi də xəbərdardır. Lakin bu işləri görməyə onların büdcəsində yetərincə vəsait yoxdur. Bələdiyyədən bildirildi ki, sakinlər vaxtında vergi borclarını ödəyərsə, yolların təmirinə də tez bir zamanda başlamaq olar. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Cəlilabad.